kulinariya evinin əməkdaşları peşəkar bir komanda ilə çalışır və sizlərə müxtəlif xidmətlər göstərməkdən zövq alırlar. Bu kulinariya evinin özəlliyi ondan ibarətdir ki, hər bir yarım fabrikat və ya tort yüksək səviyyədə hazırlanır. Özü də 100%-li kərə yağı ilə. Bundan başqa tərkibində ət olan yarım fabrikatlara söz ola bilməz. Halal, təzə kəsilmiş ətdən hazırlanan pelimeni, qutab, gürcü xəngəli, blinçiklər, fransız pereşkiləri, toyuq ruleti, quyruq bastırması, kupati, toyuq qanadı, ev şəraitində hazırlanmış mayonez, qatlaşdırılmış süd, həmçinin tortlar, Napoleon, badamlı qozlu tort, şaurma və s. sifariş edə bilərsiniz. Bir daha xatırladaq ki, bütün sadaladıqlarımız yüksək səviyyədə və təmiz qida məhsullarından hazırlanıb. Kulinariya evinə 30 illik kulinar Kamil Əmir rəhbərlik edir. Bizi seçdiyiniz üçün təşəkkür edirik. Mətbuat Prospekti Nəşriyyatın həyəti. Əlaqə üçün telefon nömrəsi 050-772-42-71. Sifarişlərinizi böyük zövqlə qəbul edirik.